7-8-9 oktyabr tarixlərində Azərbaycan Səhiyyə Nazirliyinin İctimai Səhiyyə İslahatlar Mərkəzinin dəstəyi ilə Avropa Asiya Mama Ginekologlar Dərnəyinin Bakıda 1-ci kongresi keçirilib. Kongresdə Azərbaycandan, həmçinin Türkiyə və Gürcüstandan dəvət olunmuş professorlar, dosent doktor Xəyalət Əhməzi, dosent doktor Məlahət Atasevər, professor doktor Ateş Karateke, professor doktor Diana Kurdiyani, Şəmistan Əliyev, professor doktor Fatih Durmuşoğlu, professor doktor Cəmilə Qurbanova, professor doktor Aydan Biri, tibb üzrə fəlsəfə doktoru Kəmalə Heydərova, dosent doktor Hakan Timur, professor doktor Elena Ulrich, professor doktor Filiz Yavuz, Profesör Doktor İlham Mahalov, Uzman Doktor Önder Tulumbacı, Profesör Doktor Berna Dilbaz, Dosent Doktor Ali Seven, Doktor Şorena Kikvadze, Doktor Günel Efendiyeva, Dosent Doktor Seadet Sultanova, Profesör Doktor Korhan Kahraman, Doktor Könül Merdanova iştirak ediblər. Polşadan, Amerika ve Türkiye'den bir sıra həkimlər, Profesör Doktor Filiz Yanık, Profesör Doktor Süleyman Akhan, Doktor Özhan Turan, Doktor Aleksandra Strojna, Dosent Doktor Cihan Kaya birbaşa canlı olarak internet üzerinden kongresə qoşulub. Öz biliklərini, araşdırmalarını kongres iştirakçıları ilə bölüşüb. Kongresin təşkilatçısı Avropa Asiya Mama Ginekologlar Dərnəyinin Azərbaycan üzrə sədri dosent doktor Xəyalət Əhməzi bildirib ki, Avropa və Asiya qitələrində fəaliyyət göstərən məsləkdaşlarımızla elmi praktik təcrübələrimizi paylaşmaq, Azərbaycan elminin inkişafına dəstək olmaq, elmimizin inkişafına dəstək ola biləcək əlaqələr yaratmaq baxımından bu kongresin keçirilməsi çox böyük əhəmiyyət daşıyır. Elmi məqalələrimizin xaricdə tanınan, məşhur jurnallarda dərc olunması üçün bir sıra fəaliyyətlər aparılır. Bu kongres həmçinin alimlərimizin fəaliyyətinin, həmçinin ölkəmizin elmi, mədəni xüsusiyyətlərinin xaricdə tanınmasına xidmət edir. Professor Dr. Filiz Afşar müsahibəsində bildirib ki, biz Türk dünyası olaraq qarşılıqlı interaktiv bu cür toplantıları daha çox keçirməliyik. Dünya Sağlık Örgütünün və ya bizim uyguladığımız, okuduğumuz kitablardakı sistem şu: kendi gerçekleri, kendi yapıları, kendi genetiklerine uygun olarak, kendi sağlık sistemlerinin neyi gerektirip gerektirmediğine uygun olarak algoritmalar ve tedavi öncelikleri planlıyorlar. Oysa biz Türk dünyası olarak aslında önceliklerimiz, aletimiz, edevatımız, davranışlarımız, geleneklerimiz, kültürümüz, biyolojik yapılarımız, yediğimiz, içtiğimiz her şey ve hayattan beklentilerimiz farklı. Dolayısıyla bizim aslında ortak noktalarda karşılıklı olarak interaktif bu tür toplantıları daha çok yapmamız lazım. Bu yüzden bu toplantının aslında Azerbaycan'dan, kısmen Gürcistan'dan da gelen doktorlarla beraber ortak yoğunlukta, ortak kuvvette toplantı yapmış olmaları aslında son derece önemli bir nokta. Ve biz aslında bu toplantıları büyütürsek gelecekte Türk Dünyası Ortak Birliği adı altında Dünya Sağlık Örgütü'ne veya AKOKA, veya işte ne bileyim EMA'ya, evet, yani çok daha alternatif yollar, alternatif sistemler kurarak onlarla mücadele edeceğimiz, kendi gerçeklerimizin tıbbını sunacağımız bir sistem oluşturabiliriz. Ben hep söylüyorum, kadın hekimliği, kadın ve doğum hekimliği toplumun temelidir. Siz antenatal prekonsepsiyonel dönemden alacağınız bir gebeyi sağlıklı bir birey olarak dünyaya getireceğiniz bir çocukla bir toplumu oluşturuyorsunuz. O yüzden hepimizin görevi çok temel ve çok önemli. Ben o yüzden bir sıfır noktasındayız diyorum. Sıfır noktası da doğum ve öncesinden itibaren biz toplumun aslında sağlıklı bireylere kavuşması için önemli bir hizmet veriyoruz. Bunun bütün Türk dünyasında bir işbirliğiyle, el birliğiyle daha iyi bir noktaya getirilmesini gerçekten önemsiyoruz. Kongresin ikinci günü 8 oktyabr tarihinde Dr. Şəmistan Əliyev Milli Onkologiya Mərkəzinin əməliyyatxanasından birbaşa olarak canlı yayım ederek kongres iştirakçıları ile praktik bilgilerini bölüşüb. Tədbirin sonunda kritik vəziyyətlərdə pasiyentlerin hansı müalicə üsulları ile sağalacakları hakkında diskusiya aparılıb. Kongresin üçüncü günü 9 oktyabrda Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutunun bazasında həkimlər üçün kolposkopiya və mamalıqda qeysəriyyə əməliyyatı ilə doğumların azaldılması istiqamətində əhəmiyyətli ola biləcəyi yönündə düşünülən Dölün vakum ekstraksiyası kursu təşkil olunmuşdur. Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutunun direktoru Cəmilə Qurbanova qonaqları təqdim edərək açılış edib. Tədbir Azərbaycanın gənc həkimləri tərəfindən böyük maraqla qarşılanıb.